İsrailin Hayfa şəhərində Qəzza zolağında müharibəyə qarşı 300-ə yaxın adamın toplaşdığı miting keçirilib. Qafqaz İnfo'nun xəbərinə görə bu barədə The Times of Israel nəşri məlumat yayıb. Bildirilib ki, bu 2023-cü il oktyabrın 7-sində Fələstinin Həməs hərəkatının hücumundan sonra İsrailin şimal dairəsində ilk belə nümayişdir. Əvvəlcə təşkilatçılara mitingin keçirilməsinə icazə verilməsə də, onlar hakimiyyətin qərarından ölkənin Ali Məhkəməsinə şikayət edə biliblər. Aksiya sol müxalifəti və İsrail ərəblərinin nümayəndələrini birləşdirib. Mitingdə ərəblərin maraqlarını təmsil edən Hədaş Partiyasının baş katibi Amjad Şibitə çıxış edib. O, etiraz edənlərin Qəzzada atəşkəs, əsirlərin mübadiləsi və İsrail ərəblərin hüquqlarının müdafiəsində daxil olmaqla bir neçə tələb oxuyub.